Ötən il ölkəmizdə təşkil olunan Bakı 2015 Avropa oyunları idman tariximizə qızıl hərflərlə yazıldı. Avropadan gələn yüzlərlə idmançı ilə yanaşı, xeyli sayda turistə də ev sahibliyi edən paytaxtımızda unudulmaz anlar yaşandı. Olimpiya oyunlarının əsas rəmzi sayılan Məşəlinin Azərbaycana gətirilməsi isə möhtəşəm idman şousunun başlanğıcı oldu. Bütün bunlar keçmişdə qalsa da yaddaşlardan silinməyəcək xatirələr buraxdı. Elə Gənclər və İdman Nazirliyi də yüksək səviyyədə təşkil olunan bu yarışla bağlı hər bir detalı sözün əsl mənasında əbədiləşdirib. Belə ki, birinci Avropa oyunlarını simvolizə edən əşyaların bir çoxu Nazirliyin nəzdindəki muzeydə saxlanılır. Bunlara medallar, döş nişanları, çıraq, Avropa oyunları üçün hazırlanmış gümüş pul və s. aiddir. Bu simvolların hər biri özlüyündə milli dəyərlərimizi əks etdirir. Məsələn, elə götürək yarışların qalibləri olmuş idmançılara təqdim olunan medalları. Nazirliyin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədovanın sözlərinə görə medalların tərtibatı Azərbaycanlı rəssam Nərgiz Hüseynovaya məxsusdur. Bu Bakı 2015 Avropa oyunlarının medallarıdır. Qızıl medal, gümüş medal və bürünc medal. Və mən xatırlayıram ki, bu medalların təqdimatı Bakı 2015 Avropa oyunlarının açılışına iyun ayının 12-sinə 100 gün qalmış ictimaiyyətə təqdim olundu. Medal iki hissədən ibarətdir. Bu medalın üst tərəfidir və medalın alt tərəfidir. Medalın üst tərəfində Bakı 2015 Avropa oyunlarının bir növ belə demək olarsa loqosu və Azərbaycanın o nar, bilirsiniz ki, bizim Bakı 2015 Avropa oyunlarının əsas belə demək olarsa simvolu nar idi və həmin o nardı, işarələrdi və Bakı 2015 Avropa oyunları medalının arxa tərəfində isə Avropa Olimpiya Komitəsinin loqosudur. Əgər xatırlayırsınızsa, idmançılarla yanaşı ölkəmizə təşrif buyuran qonaqlar üçün də suvenir şəklində medallar hazırlanmışdı. Hansı ki, xüsusi dükanlarda satılan bu medalları istənilən şəxs rahatlıqla əldə edə bilərdi. Bax, məsələn, burada görürsünüz bu xüsusi qızılı, belə demək olarsa, suvenirdir. Masa üstü, məsələn, bunu qoyursan, yadigar qalır. Bunların hər biri və yaxud da bu puldur. Bu puldur, 5 manat fikir verin, arxasında da baxın. Bu öndə Bakı 2015 Avropa oyunları, European Games, First European Games, arxasında isə Azərbaycan Respublikası və 5 manat. Bu belə bir pul, belə demək olarsa, suvenirdir və hətta bunun sertifikatı da var, özünüz də gördüyünüz kimi. Bax, sertifikatdır. Lakin bütün bu eksponatlar içərisində ən diqqət çəkəni Avropa oyunlarının rəmzi sayılan məşəldir. Muzeydə saxlanılan bu məşəl prezident İlham Əliyevin daşıdığı həmin o məşəldir. Ötən il ölkəmizdə təşkil olunan birinci Avropa oyunları ərəfəsində Azərbaycan torpaqlarını qarış-qarış gəzən bu məşəl hazırda Gənclər və İdman Nazirliyinin muzeyində saxlanılır. Hansı ki, prezident İlham Əliyev bu məşəli alovlandıraraq birinci Avropa oyunlarını rəsmən açıq elan etmişdi. Məşəlin xüsusiyyətlərinə gəlincə, Yarat İncəsənət Mərkəzi tərəfindən hazırlanan məşəlin dizaynı məşhur ingilis dizayneri Sebastian Bergnəyə məxsusdur. Uzunluğu 660 mm olan və metaldan hazırlanmış məşəlin üzərində milli işləmələr həkk olunub. İki hissədən ibarət olan məşəlin forması nar ağacına bənzədilib. Gövdə hissəsində qaz balonu olan məşəlin başlığı da nar formasındadır. Yuxarı hissəsinə fikir versəz, görəcəksiniz ki, bu nara bənziyir. Çünki mən bayaq qeyd elədiyim kimi nar bunun xüsusi simvolu idi bizim Bakı 2015 Avropa oyunlarının. Və fikir verin, burada 50 işarə var. Bax, 50 işarə var. Bu 50 nə deməkdir? Bu 50 Bakı 2015 Avropa oyunlarında iştirak eləmiş 50 ölkənin sayını göstərir. Xatırladaq ki, ölkəmizdə istehsal olunan bu məşəldən təxminən 250 ədəd hazırlanıb. Mötəbər tədbirlərdən geriyə qalan xatirələrimiz davamlı olsun.